Salamlar hər kəsə, dəyərli izləyicilərimiz. Avtomobil bazarında bir sıxlıq var. İnşallah baxacaq, görək vəziyyət nə yerdədir. Rus avtomobillərin qiyməti düşüb, düşməyib və yaxud da inamarkaların qiymətlərində bahalaşma varmı, yoxmu? Bunları sizlərlə bərabər müşahidə edəcəyik. Alıcılar baxdılar, qiymət soruşdular və sonda çıxıb getdilər. Soruşu çıxıb getdilər. Nədir belə? Bu nədəndir belə? Zəmanədəndir, yoxsa necə? Görünür ki, maddiyyətə görədir. Maddiyyətə görə. Amma sizin satdığınız maşın çox ucuzdur. Amma iri köhnədir, qeyd edək. Amma kondisioneri işlək vəziyyətdə deyil və ona görə də üz tutdular, üzü Aşqabada tərəf. Alsınlar, mən o kondisioneri lazımınıza yerinə qoyum. Yaxşı da o kondisioner demişkən, üzü yaya gedib. Millət alıb bax, Mercedes sürməyəcək, sizdən alacaqlar. Heç olmasa bir kondisioneri olsa, lüku yox. İçəridə qışqırmayacaq ki, alan adam. Mən gələn müştəriyə problemi demişəm. Demişəm ki, yəni, o problemə görə üst tutub getsərsə, getməyəcək. Bax, kondisionerin xərci nədir? Gedirəm mən özüm daha verin, su vermədən o kondisioneri o xərcini elətdir. Bizim rayonda kondisioner ustası yoxdur. Ona görə də mən onu gecə çıxıb gəlmişəm. Burada da harda düzəldir. Bax bu, Həmsan bəylə əlaqə saxlayın. Bax, 4500 manatda bu Mercedesi. Xoşunuz gəldisə, zəng edin, əlaqə saxlayın.
izleyicilerimizin isteklerini yerine getirmeye devam edirik. Çünkü arkada gördüğünüz 07 saatlıdan gelip, hoş gelip, səfa getirip Sumqayıt Maşın Bazarına. Ama bu maşın sahibi kimdir? Haradan, necə gelip bak bura? Maşın sahibi musiqiçi, saatlıdan gelmişi. Çok yaxşı, hoş gelmişsiniz. Bir daha deyirəm. Geldi, bugünlerin maşını sataq. İli 2003-cü il. 5000 qiymət demişik, biraz aşağı olacaq. Yani ki, musiqiçi maşın olub da, yani en azından en ağır yükü, en ağır yükü distasyonlu mikrofon olub bu maşında, toylara gedir. Toylara getmiş demişkən. Bir də ki, bir xanım müğənnidir. Qaz vurub qazan doldura bilirsiniz mi? Olanda olur, şükür Allah'a. Saatlı, Sabirabad, Şirvan zonaları gəzirir. İştirak edirsiniz, xoş günlərdə. Əlbəttə ki, musiqi məktəbində də müəllim işləyirəm Saatlıda, Orxan. Orxan Bey, laf yaxşı. Bizim için bugün ne zümzüm eləyə bilərsiniz Avtomobil TV'nin izleyiciləri için? İravanda gəzən gözəl, o hal nə xaldır, qoşa düzdürmüsən. Dey görüm nə xaldır, qoşa düzdürmüsən. Ürəyimi yüzən gözəl, ürəyimi yüzən gözəl, o xal nə xaldır, qoşa düzdürmüsən, dey görüm nə xaldır, bura gətirmüsən. 07-dir, 07 gətirib. Mədəni Maarif Texnikumuna qəbul olub, oranı bitirmişəm. İndi də hal-hazırda müəllim işləyirəm. Çox yaxşı müəllim. Gülyaz Məmmədovanın tələbəsi olmuşam. Lap yaxşı, bütün yəni musiqiçiləri buradan biz də salamlayırıq. Eşq olsun hər birinizə. Bax, bir müəllim üçün gətirib maşın bazarında 07 satmaq nə deməkdir? Niyə, niyə? Zamanı elə gəlib çıxıb da. Bacarırsınızmı? Ən azından. Sənətkarsınız ən azından. Ən azından elə, yəni burada gördüyümüz zamanat qədər elə bir toyxanada görürük. Bax, bugün ilk bazarda gətirmişsiniz, yoxsa necə? Bəli, bəli, birinci bazarda. Vəziyyət necədir bazarda? Vəziyyət gələn kapotu qaldırır, deyir. Rəngi xoşuna gəlmir mühərrikin, yoxsa vallahi indi belə götürəndə, belə götürəndə cavan uşağı sürürük bu maşını, yəni ən azından da cavan maşınıdır. Hər şey də öz qaydasında, təzə motor təzə yığılıb, noldan, hələ klaçoklara zazor qoyulmayıb, belə qət təzə bir, yəni tərtəmiz səliqəli maşın. Bax, bir izləyici kimi bizim Avtomobil TV kanalına nə sözünüz, nə arzunuz? Daimi uzun ömürlü olsun. Düşmanlardan uzaq olsun, elə əsas odur. Bədnəzərdən uzaq olsun. Biz Avtomobil TV-nin çəkilişlərini başlayanda heç kim bu işə start verməmişdi. Bu ilkə imza atan bizlər olmuşduq. Yəni, unutmayın. Bəli, bizim də gördüyümüz Nazı xanım olub. Əlbəttə. Bugün sizin satdığınız bu maşın avaryonludur, yoxsa yox? Yox, amma səmir. Yox, yox, yox. 100%. 100%. Kişi sözü verirsiniz, bax buradan, saatlıdan gəlmiş bir müəllim kimi. 100% bu maşın, yəni avaryonlu maşın deyil, sadəcə sürükləri olub. Nə xərcləri olacaq alan adamın? Padvisnoyu biraz sıxdırmaq lazım olacaq, qutardı getdi.
Gördüyünüz bu 07 2006-cı ilin 07-sidir. Problemsiz maşındır. 5200-ə deyirəm. Real alıcıya məsəl üçün 4800-ə satmaq olar. Amma alıcı yoxdur bazarda. Yoxsa soruya qaçıb alıcılar? Yox, alıcılar burdadır, prosta alıver zəifdir. Cəmaatda pul yoxdur. İli 2006, motor 1.6, 75 at gücü. Maşın hardan gəlib? Maşın Səlyan rayonundan. Sovet maşınına tələbat çoxdur. Ucuz qiymətli sovet maşınlarına. Hamı istəyir ucuz alsın. Satan istəyir bahasasın, alan istəyir ucuz alsın. Son olaraq neçə təklif edirsiniz? 4800 manata, 2006 maşındır. Axşam baxarsınız mənə. Qoydun Səlyanın oğlanı çıxdı axır televiziyaya. Axşam mənə Səlyanda görəcəksiniz. Bu paslanmağın qarşısını alır. Paslanmağın çürüməyin qarşısını alır. Normal maşındır. Bir də ki qaldı indi 2000 məsələn ili təzə olanların çoxsun hamısı konserva qutusudur amma bunlarda dəmiri çox saf. 93 olsa da yəni çürük yoxdur. İndi amma elə bilir ki məsələn bunun ili köhnədir, çürüyü var amma çürük adına bir şey yoxdur. Bən əziz izləyicilərimiz bugün bazarda həqiqətən münasib bir qiyməti olan VAZ-21099 modelini tapmışıq. İli çox yenidir. İli neçədir müəllim? İli 93, öz də ideal vəziyyətdə, super vəziyyətdədir. ...318 Troika BMW. Maşın 93-cü ildir, 1.8 motordur, set motordur, udarı çürüyü yoxdur. 5700 deyirik. Disk təkər olub dəyişirilik, bir də motor sıfırdan yığılıb. Ümumiyyətcə, bazarın vəziyyəti zəifçilikdir. Alıcı qüvvəsi azdır. Hansı avtomobillərə tələbat var hal-hazırda fəsil dəyişkənliyindən sonra? Belə görünəndə, yəni sabit maşınla. 07, 06. Rus avtomobillərin qiyməti qalxıb yoxsa enib? Məncə qalxıb. Bu avtomobildə görürəm, lük var. Bir istifadə eləyin, görək onu. Lükun... Şişək vəziyyətdədir, yoxsa necə yox? Lük işləyir, işləmana. Biraz ağır işləyir, yəni. Yox, motorun cüzü çarpmaq. Ondan artıq açılmır. Yox, bundan artıq açılmır. Motor yağlanmalıdır sadəcə. Motor yağlanmalıdır? Hə-hə. Bab, atdı, bıraxdı. Son olaraq bu maşını neçə təklif edirsiniz? Sonu verirəm 5500. Bugün Sumqayıt maşın bazarına VAZ-21-06 çıxarıbsınız, düzdür mü? Bəli. Maşını neçəyə təklif edirsiniz? 4300-ə. 92 maşındır, Zavoskoy maşındır. Heç bir detal dəyişən yoxdur. Mostu təmiz, karofkası əla, kərləri normalnıdır. Yenə texsim motorun vaxtıdır, azar texsim motorun vaxtıdır. Bu ayın axırına kimi keçməlidir. Sığortası var, ayın axırına, ilin axırına kimi var. Bu ay oruçlu olduğuna görə biraz zəifçilik var bazarda. İnşallah gələn aydan bazar yaxşı olacaq. Gələn aydan, obr aydan maşınlar qiyməti çox qalxacaq. Çox izləyicilərimizin bizə istəkləri bilirik var. Amma bu istəklərdən biri də budur ki, bəs sizin videoları biz necə tapa bilərik? Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, siz götürürsünüz telefonunuzu, internetə daxil olursunuz və orada Avtomobil TV yazaraq linkə girirsiniz və orada qırmızı, bax görürsünüz aşağıda işarə var ki, ora basıb, tıklayıb, Türklər demişkən və ora abunə olursunuz və video yükləndikdə dərhal sizlərə məlumat gəlir və bizim videolarımızı sevə-sevə baxıb izləyirsiniz. ...2012 maşınıdır. Kraska deyən yerlər var. Udarı yoxdur. Bugünkü gündə yəni real satışım 7700 manatdır.
son qiymətdir. Mühərrik hərci, yəni 1.6 motordur. Sənədlərin hamısı qaydasında, təzə sığortası, deks motoru, texniki baxışdan zaten hamısı keçib, etibar namı iləndir. İndi bunun da öz klienti var. 7700 son qiyməti. Yağı, suyu, antifrizi, hamısı qaydasındadır, hər şey qaydasındadır. Satışa gətirmisiniz? Bəli, hər şey qaydasındadır. Yaxşı olar ki, yəni bunu da deyim, yəni inşallah qismət alıcı tərəfdən yağını dəyişsə daha gözəl olar. Sumqayıt bazarına iki dəfədir gəlirik. Gətirmişəm 4300-ə sabah tezdəndən dedim. Alıcılar çox zəifdir. Alıcı yox. İli 90-cı il. Zavaskoy maşındır. Mən sonu verərəm də 3-8-ə. Ancaq real alıcı bazarda yoxdur. Cəmaatda pul yoxdur. Gəlib deyən yoxdur ki, bu qiyməti verirəm, aparıram maşına. Son olaraq verərəm də 3700-ə. Hardan gəlib bazara? Maşın gəlibdir Aksafadan. Qolum elinədir bunun, nə qədər? 90-cı il, dayı. 90-cı il? Hə. Qiyməti neçədir? Qiyməti sizə verərəm, dayı. Bax, belə bu çəkilişə görə 3800-ə. Maşının da bez problem maşındır, zavaskoy maşındır. Baxın, görün, bəyənirsinizmi maşını? Baxmaq lazımdır. Qiymət... Bazara uyğun qiymət... İli də 90-dır, yox. Maşın qiyməti bahadır, təəssüf bazarına uyğun gəlmir axı bu qiymət. Akkumulyator necə? Təzədir? Akkumulyator təzə, təkərləri təzə, motor təzə yığılıb, karovka, içi, gedib içində də çəkə bilərsiniz, baxa bilərsiniz. Bax, satılmasa nə edəcəksiniz? Satılmasa heç nə, aparıb sürədən. Kıstafaya gedəcək maşın. Kıstafaya gedəcək, bəli, buradan Kıstafaya qayıdırıq. Allah bazarını versin. Allah bazarını versin. Sağ ol, dayı. Neyini, məcburuq gətirmişik satmağa da, bu qədər yolu buradan gəlmişik. Neynəməliyik? Birinə razılaşıb satmalıyıq. Bu da bizim Instagramımızdır. Neyini, indi deyirəm, bəlkə təsadüfən onlar da gəlib soruşarlar maşınını. Bazarda çox nadir görülən bir model. Nədir bu maşının modeli? Yifan 720. Bez problemdir. Ekonomdur, kondisionerizadır, hər bir şey işləyir. Yəni, salonu zadır, genişdir. Rahatdır mı ümumiyyətlə yəni sürmək? Hə, konfortlu maşındır. Salon kozadır, kondisioner işləyir. Rul hidravlika, 4 dənə şişə qaldırır. Hər bir şey var. Figura baz avtomobildə 180-də spidometrdə avtomobilin qapısının açılmağını göstərirəm. Burdandır. Və qapının genişliyini baxın nə dərəcədə açılmağını göstərirəm. Genişdir. Səs sistemidir. Qapılarda yerləşdirilib. Burada kondisioneri var, görürəm. Bəli.